Yeni əlillik meyarları ilə bağlı dəyişiklik bugünə qədər pensiya alan şəxslər üçün heç bir fərq yaratmayacaq. Həmin şəxslər eyni qaydada ödənişlərini ala biləcəklər. Xəzərxəbər xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Əlillik Siyasəti Şöbəsinin müdiri Sabir Qocayev Sosial Saatda deyib. Həmin şəxslərin əlillik dərəcələrinin yeni meyarlarda qeyd olunan faiz dərəcələrinə uyğunlaşdırılması sistem tərəfindən avtomatik olaraq dəyişdiriləcək. Əlilliyin yeni meyarlarla təyinatı məsələsində müddətlər ödənişlər üzrə sistemdən götürüləcək. Həmin ödənişlərlə 10 illik əlilliyə görə müavinət alan şəxslərin müddətsiz əlillik təyinatı ilə bağlı qərar veriləcək. Misal olaraq şəxsin son müalicəsi yazılsa da, ondan əvvəlki müalicə müddəti qeyd edilmirdi. Bundan sonra ödəniş tarixi ilə sistemə baxmaq mümkün olacaq, Qocayev bildirib. Noyabrın 22-si saat 22:15-dən noyabrın 23-ü saat 01:15-ədək Ermənistan silahlı qüvvələrinin bölmələri İstisu və Basarkeçər rayonunun günəşli yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərindən ordumuzun Kəlbəcər rayonunun İstisu və Daşkəsən rayonunun Astaf yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Məlumata görə bundan başqa noyabrın 22-si saat 15:48-dən 18:20-ədək Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Şuşa şəhəri və Tərtər rayonu istiqamətlərində yerləşən mövqeyləri də fasilələrlə atəşə tutulub. Ordumuzun bölmələri tərəfindən qeyd olunan istiqamətlərdə adekvat cavab tədbirləri görülüb. Bakı şəhərinin Nərmanov rayonu ərazisində avtomobil yollarının yenidən qurulması işlərinin davam etdirilməsinə 4,23 milyon manat ayrılıb. Oxu24.com xəbər verir ki, Prezident İlham Əliyev noyabrın 22-sində bununla bağlı sərəncam imzalayıb. Sərəncamla Bakı şəhərinin Nərmanov rayonu ərazisində avtomobil yollarının yenidən qurulması işlərinin davam etdirilməsi məqsədi ilə Azərbaycan Respublikasının 2022-ci il dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu üçün nəzərdə tutulan vəsaitin bölgüsünün 1.26.18-ci yarım bəndində göstərilmiş məbləğin 4,23 milyon manatı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılıb. Bakıda özlərini poçt işçiləri kimi təqdim edən şəxslər evə basqın ediblər. Xub TV Oxu Aza İsnadən xəbər verir ki, bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, paytaxtın Xətay rayonunda noyabrın 21-də səhər saatlarında özlərini poçt işçiləri kimi təqdim edən naməlum şəxslərin mənzillərdən birinə daxil olaraq, ev sahibinin baş nahiyəsinə küt alətlə vuraraq evdən 80 min manat pul və 20 min manat dəyərində qızıl zinət əşyalarını quldurluq yolu ilə talamaları barədə polis orqanlarına məlumat daxil olub. Polis əməkdaşlarının keçirdikləri intensiv əməliyyat axtarış, əməliyyat texniki tədbirlər nəticəsində qeyri-aşkar şəraitdə quldurluq əməlini törətməkdə şübhəli bilinən şəxslər isti izlərlə saxlanılaraq cinayət məsuliyyətinə cəlb ediliblər. Əməliyyat axtarış, əməliyyat istintaq tədbirləri davam etdirilir. Noyabrın 25-də bütün müavinət, təqaüd, kompensasiya və ünvanlı dövlət sosial yardımlarının ödənilməsi nəzərdə tutulub. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondundan məlumat verilib. Bundan əlavə bütün pensiya, sosial müavinət təqaüd olan vətəndaşların nəzərinə bir daha çatdırırıq ki, istifadə müddəti bitmiş bank kartları avtomatik olaraq 10 il müddətinə uzadılmışdı. Yalnız kart itirildikdə, zədələndikdə və ya başqa səbəbdən istifadəyə yararsız olduqda, həmçinin vaxtı bitmiş kartı, ölkə xaricində istifadə etmək istədikdə müvafiq bankın istənilən filialına müraciət edərək yeni kart əldə etmək olar.